Gözəl Bakımızın sakinləri və şəhərimizin qonaqları, sizləri Kremlin Hall'da möhtəşəm yeni il gecəsinə dəvət edirik. Gecəmizin musiqili ulduzları Vasif Məhərrəmli, Xatun, Roza Zərgərli, heç gəlmir xoşuma. Damla, sən məni nəfsinə uduzdun, bunu bildim amma sustum. Nuray Məhərov, İndi bir başqa canım yanar. Həmçinin Şaxta Baba və Qardas şoumuzun sonuna qədər DJ-lərimizin təqdimatında Diskoteka, ünvan Lütfizadə 23:46.